qatarın altında qalıb. Qaçır əsərlərini görürüm, can verir. Bakıda sürət qatarının vurduğu gənc oğlan dünyasını dəyişib. Hadisə mayın 24-də axşam saatlarında Zabrat Sabunçu sahəsində qeydə alınıb. Belə ki, hərəkətli olan qatarın qarşısına bir nəfər çıxıb. Maşinist tərəfindən təcili tormozlama aparılsa da məsafə az olduğu üçün hadisə qaçılmaz olub və yeniyetməni qatarı vurub. Həmin şəxsi xəstəxanaya apararkən yolda dünyasını dəyişib. Mən işdən gəldim, bizim məhəllədir. Gördüm elə vaqon gəlib, qaçır əsərlərini görürüm, cəmat yıxılıb, uşaq da yerdədir. Baxdım, nəbzi vurur, can verir. Yenə skoru gəl, dedim, aynı skoru, hələ ki, gez deyil də, apara bilərik. Polisiz deyil ki, bir dənə boy maşını əl elə, qoyaq arxaya, aparaq ballisaya da. Allah qoysun, yaxşı olar inşallah. Belə apardıq, elə yolda keçinim, devam belə. Qatar yolunun o insanların özünün asığı keçid yönündən keçdiyində qatar görüb onu və siqnal verib və qatarın altında qalıb da. Neçə yaşı vardı? 15 yaşı, 9 yaşlardır. Hansı məktəbdə təhsil aldı? Zabrat rayonunda. Qatarın ətrafları çəpərlidir, yəni yol bağlıdır. Piyada keçidi çox uzaq olduğu üçün insanlar məcburən özlərinə yol açıblar da. Oradan yəni keçid gəliş hər gün var. Yəni nə bu birincidir, nə axırıncı olmayacaq. Yəni hər gün keçirlər insanlar. Bu sadəcə qismət qurban. İndi hara aparırsınız? Ucar rayonu tez işləyən kənd. Bəli, bəli. Azərbaycan Dəmir Yolları bir daha insanları dəmir yol xəttlərini yalnız müəyyən edilmiş yer və piyada keçidlərindən keçməyə, həyatlarını riskə atacaq hərəkətlərdən çəkinməyə çağırır. Qaydalara riayət etmək hər bir vətəndaşın borcudur və onları pozmaq inzibati məsuliyyət yaradır.